Bakı sakini ərinin ondan oğurluq etməsi ilə bağlı polisə müraciət edib. Hadisə paytaxtın Nizami rayonunda baş verib. Nəsimi küçəsində yerləşən mənzildə yaşayan 50 yaşlı İstifa İsmayılova Nizami rayon polis idarəsinə şikayət edib ki, əri İmran İsmayılov ona məxsus dolabdan 1500 manat pul oğurlayıb. Faktla bağlı İmran İsmayılov məsuliyyətə cəlb edilib.